Bugün dünyada blockchain texnologiyaları sürətlə iqtisadi proseslərə daxil olmaqdadır. Təsadüfi deyil ki, yeni texnoloji həll yolları biznesdə idarə etməni sadələşdirməklə mühüm dəyişikliklərə yol açır. Blockchain texnologiyalarının ən müxtəlif sahələrdə tətbiqini mümkün sayan investisiya mütəxəssisləri sahibkarlara rəqəmsal biznesdəki yeni trendləri diqqətlə izləməyi tövsiyə edirlər. Blockchain texnologiyalarının tətbiqi ən müxtəlif sahələrdə şəffaflığı təmin etməklə idarə etməni yaxşılaşdıra, on minlərlə yeni iş yerinin yaranmasına gətirə bilər. Maliyyə bazarları və blockchain texnologiyaları üzrə dünyanın tanınmış marketing consulting şirkətinin rəhbəri Yaqub Rəhimov hazırda qoyduqları investisiyanın müasir trendlərə əsaslandığını bildirir. Misal olaraq, ölkə adı verməsək, bir Cənub-Şərqi Asiya ölkəsi, hansı ki inkişaf eləmiş ölkə deyil. Blockchain texnologiyalarının tətbiqi vasitəsilə korrupsiyanlardan qaldırılmasına gətirib çıxarılması üzrə işləyir. Digər bir Cənub-Şərqi Asiya ölkəsi blockchain texnologiyası aviasiya tətbiqi ilə məşğuldur ki, hansı ki bu təyyarələrin yubanmasında konkret olaraq hansı ölkə üzərindən olmasını dəqiqliklə göstərilməsinə gətirib çıxarır. Və digər bir ölkədə isə startapların cəlbinə çalışırıq hazırda və hesablamalarımıza görə təqribi 10 min yeni iş yeri açılacaq bu sahənin tətbiqi ilə. Azərbaycanda blockchain texnologiyasının bir çox sahələrdə tətbiqinin böyük səmərə verə biləcəyini deyən azərbaycanlı investorun fikrincə, bu olduqca böyük perspektivə sahibdir. Burada akseleratorların yaradılmasına köməklik göstərə bilərik, yeni iş yerlərinin yaradılmasına və s. Hansı ki, düzdür, Azərbaycan neft ölkəsidir, amma artıq 21-ci əsrdir. Neft hər şey demək deyil. Texnologiya neftdən daha gəlirlidir. Misal olaraq bir misal deyək, bizim Rusiyada olan bir startapımıza biz 2017-də kömək olduq. Cəmi 2 milyon yarım vasitə vəsait yığmalarına kömək etdi. Proyekt artıq hazırdır. Hazırda 70-ə yaxın işçisi var. 25 milyon dollarlıq qiymətləndirilməsi var. Yaqub Rəhimov hesab edir ki, ölkəmizdə qeydiyyat və miqrasiya, bank, aviasiya, poçt, qida təhlükəsizliyi, gömrük və digər sahələrdə blockchain texnologiyalarının tətbiqi böyük fayda gətirə bilər. Blockchain texnologiyalarından istifadə zamanı məlumatları dəyişmək və ya saxtasını yaratmaq mümkün olmur. Bu isə informasiyanın bütövlüyünü və təhlükəsizliyini təmin edir. Hər 5 ildən, 3 ildən və s. bir pasportumuzu, kimliyimizi və s. dəyişirik. Bunu ümumiyyətlə biz blockchain-ə çevirə bilərik. Bu bir. Ən asan yollardan biridir və əlavə olaraq da ki, bu ölkəyə büdcəsinə xeyir verəcək bir metoddur. İkinci misal olaraq bank sistemində tətbiq oluna bilər. Kredit misal olaraq. Bank artıq mərkəzləşdirilmiş bir sistem üzərinə dəyişilə bilməyən keçmişi görə bilər. Belə olanda artıq bankların özünün də riskini aşağı salmaq olur və eyni zamanda da müraciət edən vətəndaşın özü də krediti daha asanlıqla ala bilər. Eyni zamanda blockchain texnologiyalarının gömrük sisteminə tətbiqi zamanı kiçik çip yerləşdirməklə məhsulun ölkəyə nə zaman daxil olmasını, hərəkətini izləmək mümkündür. Blockchain texnologiyası innovativ sahibkarlıq və biznes proseslərinin həyata keçirilməsi zamanı fəaliyyətin şəffaflaşdırılması, təhlükəsizliyi və sürətləndirilməsinə mühüm töhfə verməyə qadirdir.